baxdınsa, naməhrəmə, yenə xəyanət sayılır. Xəyanət sadəcə çüküldəşmək deyil, inciməyin məndən. Xəyanət gözdən də olur, yazışmaqla da olur. Xoşu gəlib alıb da, bir şey demirəm ki, prost deyirəm, yəni ikinci arvad olaraq getdin, yoxsa boşatdırdın, sonra getdin. Sual verirəm, özü yazıb da, məni deyir, evdə olu olub, yoldaşı məni aldı deyir. Kişi iki arvadı olanda nə olur ki? Heç nə olmur, nəzirin. Prosto biz bilmək istedik ki, görüm sən ikinci arvad olaraq mı gedmirsən, yoxsa onu boşayıb mı olur? Birinci arvadını boşadı, səni aldı. Bu qızın xırqalıyı da kişi bir qadını sevir, onun bir ömür başa vurar. Onu boşadı. Ha, onu boşayıb. Mən elə bildim kuma olaraq. Ha, başa düşdüm. Onda səni sevib, arvadını boşayıb, səni alıb da. Amma yox, evli olub, səni alıb, sonra arvadını boşayıb. Başa düşdüm. Evli olub, səni alıb, sonra arvadını boşayıb. Pis gözlə baxıbsa, onda insan əməllərinə sahib olmalı. Ha, bildim. Fuad buradadır. Fuad, restoran hansıydı? Fuad, hansı restoran idi? Üstünə arvad olmaq ən ağır cinayətdir, nəinki xəyanət. Amma bu deyirlər, Quranda yazılıb ki, 4 dənə arvad olar bir kişiyə. Bu həqiqi söhbətdimi? Yoxsa mən indi Quran oxumamışam da, Allah bağışlasın, bu haqda çox bilgim yoxdur. Yəni, həqiqətən də, indi biri burada yazır ki, ikinci arvad almaq çox böyük günahdır. İndi Quranda da yazılıb ki, deyir, bir kişiyə 4 arvad icazəsi var. Amma necə? Mən birinci arvadamsa, mən əgər gəlir məsələn Fuad, məsələn, nə bilim, kimdir burada, Rəcəb, nə bilim, hər kimsə də, deyir ki, ay arvad, ay xanım, otur qabağında, məni otuzdurur qabağında, deyir ki, səndən icazə istəyirəm, mən, sən mənə yetmirsən, çox özür istəyirəm, əstəğfirullah, tövbə ya Rabbim, sən mənə yetmirsən, mən ikinci bir qadın almaq istəyirəm həyatımda, buna ürəkdən, böyrəkdən, nə bilim, kürəkdən icazə verirsən mi? Arvad da deyir ki, bəli, ay kişi, mən sənə icazə verirəm. Onda kişi gedir, deyir, ikinci arvad alırsa, bu kişiyə halal deyir. Yox, əgər arvad desə ki, yox, otur, qıçını qır yerində, bir məsələ bəsəm. Yetdi də budur, yetmədi də budur. Yedin xiyar, yemədin yenə xiyar. Bunu dedisə, deyir, o kişi gedib alanmaz, hə, haramdır. Hə, zəkat alındı. Adım Fuad'dır. Fuad hansı restoran idi o? Fuad. Fuad'dır deyən adama restoran soruşacağım. Yox, Alparslan, olmaz. Hə, deyir, yox, xanım desə ki, mən icazə vermirəm. Bu kişi gizli, gizli alsa evlənsə, qadını bilmədən, icazəsi olmadan. Onda deyir, kişiyə haramdır o qadın. Amma bacı, hansı qadın icazə verər ki, mənim kişimə ki, ged, qızın qaya restoran. Yox, Qızılqaya'da çox olmuşuq, biz Qızılqaya'da dün yadıma düşdü. Ad günümü də orada keçirmişəm. Hə, mən hansı qadın icazə verir ki, az git, hə, mənim kişim getsən, kəbini olmayan qadın icazəsini ala bilərmi? Yox, ala bilməz. Kəbini olmayan qadın kişinin həyatında heç kimdir, heç nədir. Onun nəyindən icazə alacaq? Təbii ki, yox. Elə bir qonşu, elə bir sənin kişinin keçən, ha bir yolda keçən qadın, ha sən, bil. Düz demirəm, Fuad. Haramdır, zinadır, bəli. Zaksın olmasa belə, mütləq kəbinin olmalıdır Allah yolunda ki, o kişinə sənin haram ol, halal olsun başı qurban. Kəbin, kəbinimiz var. Kəbin mütləqdir. Fuadlar yaşıyor. Yox, dudağımı geriləməmişəm. Halal olmalıdır, əlbəttə. Allah eləməsin, Allah eləməsin, nə idi? Allah eləsin. Allah. Bu uşaq zina, zina şeyindən olmasın da, başa üçün sənə demək istəyirəm. Və bu uşağın, bildizlər et, 10 ildə evliyəm, heç nə yoxdur. Necə yoxdur, bacı? 10 ildə evliyəm, heç nə yoxdur, nə də az. Kəbin olanda uşaq nə olur ki, qanun olur? Olanda hallıqla dünyaya gəlməlidir. Söz yox.
Uşaq da olanda halamıza. Bir yıxıq gələk. Çox sağ olun, bu bölgünüz olsun. Necə yəni? Kimi Rusiyaya aparıb bacı? Kimi qaçırıb? Evliyə molla kəbinim yoxdur. Ay yazmayın da onu ora bic olur. Nə bilim bic olur, mic olur yazmayın. Bacı 12 ildə niyə ev kəbin eləməmişsiniz ki? Yəni inanmırsınız eləməmişsiniz. Yoxsa vaxtınız olmayıb bacı qurban. 12 il ərzində vaxt mı tapmamışsınız? Bu dişi var öyle. Ben mesela 12 ildir. Bir qırağa. Az bir dənə molla tapmaq böyük işdir. Bir dənə başını bağlı, əlin də qoyu yanına. Bir dənə oxusun, üfləsin sizi. 12 ilində işini çıxardın aradan. Zaksınlar, bildim ürəyim. Mollaya denən ki, 12 illik duaları oxusun sizin üçün bacım. Başka çaresi yoktu. İşte. Bir bak halallık olmalı da ha er arvat. Bir de vurur batı. Fail çok sağ. Sənə ne deyəm? Sənə elə soruşdu haradasan, qorxdu məyəm. Aydın oldu mu? Xayiş edirəm, cavab verin. Çox xayiş edirəm. Aydın deyilsə, aydınları yığaq bura. Oy, daha sonra fərdim. Qonşun gözlərdi, götürmüşəm prakat.